İranla atom razılaşmasını Amerika tarixində mövcud ən pis saziş adlandıran Trump bildirib ki, rəsmi Tehran sazişə və onun icrasına sadiq qalmasa, yaxın gələcəkdə böyük çətinliklərlə qarşı-qarşıya gəlməli olacaq. Bəlkə fikirləşirsiniz ki, onlar bu sazişə görə bizə öz təşəkkürlərini bildirib. Amerika, biz səni çox sevirik deyiblər. Ancaq bu belə deyil. Onlar bunu demək əvəzinə biraz da cəsarətlənib daha üzlü olublar, sırtılıblar. Lakin mən sizə söz verirəm ki, bu çox da belə davam etməyəcək deyə Trump bildirib. O deyib ki, qarşıdan gələn 3 ayın sonunda məsələyə yenidən baxıldıqda İranın sazişin şərtlərinə və onun icrası ilə bağlı üzərinə götürdüyü öhdəliklərə sadiq qalmadığı təsdiqlənsə, bu ölkə çox ciddi və böyük problemlərlə üz-üzə qalacaq. Biz 90 gündən sonra bu mövzuya yenidən qayıda, haqqında yenidən danışacağıq. Lakin əgər həmin müddətin sonunda İranın atom sazişinə və onun şərtlərinə sadiq qaldığı öz təsdiqini tapsa, mən bundan təəccüblənəcəyəm, deyə Amerika prezidenti əlavə edib. Qeyd edək ki, Amerika hökuməti hər 90 gündən bir İranın atom sazişinin icrası ilə bağlı üzərinə götürdüyü öhdəliklərə sadiq qalıb qalmaması məsələsini araşdırmalı, onu təsdiq etməlidir.